Hörmətli izləyicilərimiz, bu gün çox maraqlı mövzuya toxunacağıq. Bu mövzu mənim üçün də kifayət qədər yeni oldu və niyə qərarlaştırdıq ki, bu mövzunu ətraflı müzakirə edək. 2021-ci ilin Birləşmiş Millətlər Təşkilatının və bir neçə digər təşkilatların çox maraqlı layihəsi həyata keçirildi və mən o layihənin çərçivəsində işçi qrupun üzvüyəm. Layihə nəyə həsr olunmuşdur? Ataların uşaq inkişafına cəlb olunması. Və bu cəlb olunma hələ uşaq doğulmamış, ananın bətnindən olaraq başlamalıdır. Və təlimçi kimi bu təlimdə iştirak edərək mən çox maraqlı elmi araşdırmalarla rastlaşdım və bu araşdırmaları sizinlə bölüşmək istəyirəm. İlk öncə qeyd etmək istəyirəm ki, ataların uşağın inkişafına və sağlamlığına təsiri haqqında məlumatlar kifayət qədər yenidir. Bu məlumatlar yalnız son 10 ilin məlumatlarıdır və ingilis dili ədəbiyyatda əldə olunan məlumatlardır. Bu məlumatların əldə olunması nə ilə bağlıdır? Sosial baxımdan ailələrdə vəziyyət müəyyən dərəcədə dəyişib. Artıq bir neçə ailələrdə ana da ata ilə bərabər işləyir ata ilə bərabər maliyə baxımından töhfə verir ailəyə. Və hətta bəzən elə ailələr var ki, ana daha çox işdə olur, ata işinə görə daha o, uzun müddət evdə qalır və atalar başlayır iştirak etməyə uşağın sağlamlığında və hətta uşağa baxmaqda. Və bu son 40 il ərzində bir neçə dəfə Bunu nəzərə alaraq, pediatriya ilə məşğul olan mütəxəssislər bilir ki, pediatriyada ən nüfuzlu təşkilat Amerika Pediatrik Akademiyasıdır və ataların roluna aid nüfuzlu araşdırmaların sayı artdıqca Amerika Pediatrik Akademiyası bununla bağlı 2016-cı ildə öz tövsiyələrini dəyişmişdir. Və bu sənəd rəsmi bir sənəd ataların rolunu üç yerə bölür. Ana bətnindən başlayaraq və ilk həftələr, aylar, növbəti erkən uşaqlıq dövrü, uşağın ilk yaşları və üçüncü dövr, yeniyetmə dövrü. Və hər bir dövrün üzərində bir qədər dayanaq. Erkən dövrdən başlasaq, hamiləlik dövründən və uşağın ilk həftələrindən məlum olub ki, ata sinəsinə uşağın çılpaq dərisini tutursa, yəni ata uşaq arasında çılpaq dəri səviyyəsində, sinə səviyyəsində təmas yaranırsa, bunun uşağa faydası var. Və bunun nəticəsində belə uşaqlar daha yaxşı yatır, daha az ağlayır, daha tez yuxuya gedir. Ananın dərisindən uşaq dəri təması haqqında məlumatlar 2000-ci ildən bəri məlumdur hətta öncə bunu Ümumdünya Səhiyyə Təşkilatı, Uşağın Müdafiə Fondu UNICEF qeyd edir. Amma atanın dərisi ilə təmasın müsbət nəticəsi son illərin araşdırmalarıdır. Bizi izləməkdə davam edin. Bu mövzuya yenə toxunacağıq.